Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzidir. Gördüyünüz kimi buradan Heydər Parkına 100 metr məsafədə yerləşir. Heydər Əliyev prospekti mərkəzi yol Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Və tam yaşayışlı bir binadır. Buradan mənzilimizin yataq otağını təqdim edim. Yataq otağı və yataq otağından eyvanına çıxışı var. Mənzilimiz çox əla zövqlə təmir olunub. Ümumi sahəsi 75 kvadratdan ibarətdir. Kupçalıdır, ipotekaya yararlıdır. Binanın iki sürətli lifti, liftlər sıxma liftlərindən ibarətdir. 24 saat mühafizə xidməti mövcuddur. Mənzilimizin giriş hissəsi, giriş qapısı seyf qapıdan ibarətdir. Burada yerləşir mənzilimizin qonaq otağı. Və qonaq otağının baş istiqamətində mətbəx yerləşir. Burada belə TV stent yığılıb. Mətbəx mebellə quraşdırılıb. İşıqlı bir mənzildir, 75 kvadratdır, 3 otağa düzəlmə bir mənzildir. Birbaşa prospektə baxır. Mənzilimizin qiyməti 129 min manatdan ibarətdir. Sanitar qovşaqlar ayrı-ayrılıqda. Bu arada siz də evinizi, mülkünüzü satmaq istəsəniz, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. Burada isə üçüncü otaq, uşaq yataq otağı yerləşir. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər, sağ olun.